Çox maraqlı məqamları diqqətə çatdırdı. Xüsusən o sülh məsələsində bu Avropanın ölkələrin adının olması həqiqətən maraqlı bir məqamdır. Çünki müharibə başlayanda da əslində Avropa ölkələrini narahat edən məqam bu idi ki, əgər Rusiya Ukrayna üzərində qələbə qazansa, onu heç kim dayandıra bilməyəcək. Yəni digər dövlətlərə qarşı da hücumları davam elətdirə bilər və bugün həqiqətən də o maddənin olmaması maraqlı bir məqamdır. Nə düşünürsünüz? Heç şübhəsiz, düzü bu Rusiya-Ukrayna müharibəsi başlamamışdan öncə desəydin ki, belə bir nəzəri baxımdan bir müzakirə etsəydin ki, Rusiyadan NATO hücum gözləyir və bunu artıq həyəcanla qarşılayır. Buna heç kim inanmazdı və gülərdi ki, nə danışsan. NATO 27 dövlət, NATO 32 dövlətdir. Avropa İttifaqı 27 dövlətdir və NATO'da Birləşmiş Ştatlar var ki, onun elə ümumi təkcə hərbi büdcəsi $1 trilyon. Və yəni bu cür yanaşma olardı. İndi mənə təəccüb gəlir ki, yəni NATO bu qədərmi zəifləyib? İndi həyəcanla deyirlər ki, Rusiya onlara hücum eləyə bilər. Üstəgəl də 4 ildir müharibə aparan, zəifləmiş Rusiya onlara hücum eləyə bilər ifadəsi ilə. Rusiya çox zəifləyib, çökür ifadəsi heç üst-üstə düşmür. Bir məntiqsizlik əmələ gəlir bu vəziyyətdə. Ona görə mənə elə gəlir ki, elə Trump'ın o tələbi ki, NATO ölkələri ümumi daxili məhsuldan hərbi büdcəsinə 5% ayırsın. Yəni indiyə kimi 1, bəzən 2, 1.5 idi. Bəzən 0.7% idi. Yəni bu hesab edirəm ki, lap məqamına düşüb. Və indi Rusiyanın Xarici İşlər Nazirindən iştirakı ilə bağlı məsələyə toxunuldu. Maraqlı bir cəhət də var ki, bax 3 dekabr tarixində Moskvada aparılan Vaşinqton-Moskva danışıqlarında deməli Marko Rubio gəlməmişdi. Dövlət katibi gəlməmişdi. Onu əvəz eləyən şəxs Christopher Landau idi. Yəni deməli dövlət katibinin müavini gəlmişdi. Müavin səviyyəsində idi. Danışıqlar gedirdi və məndən soruşsanız ki, Rusiya sülh müqaviləsinin tezliklə imzalanmasını istəyir, mən müsbət cavab verərdim. Deyərdim ki, çox istəyir. Soruşsanız ki, Birləşmiş Ştatlar da eyni səviyyədə çox istəyir, deyərdim, bəli, eyni səviyyədə çox istəyir. Niyə? Nədən bunlar maraqlar bu qədər üst-üstə düşüb? Bunlar prinsip etibarlı əks maraqların daşıyıcılardır. Niyə hər ikisi tələsir? Niyə danışıqlarda üçüncü tərəfi qoymaq istəmirlər? Elə danışıq Moskva-Vaşinqton danışığı olsun. Mənə elə gəlir ki, bu sualın əsas cavabı onunla bağlıdır ki, gələn ildə Birləşmiş Ştatlarda konqresə aralıq seçkilərdir. Bu gedişatla demokratların revanş götürməsi və onların konqresdə xüsusi nümayəndələr palatasında əsas yerləri götürməsi ehtimalı getdikcə artmağa başladı. Bu cür mülahizələr indi daha çoxdur. Və bir anlıq təsəvvür edin ki, müharibə gələn ilin payızına kimi uzanır. Və belə olan vəziyyətdə konqresdə daha Trump'ın partiyası deyil, üstünlük keçir əks partiyaya. Və əks partiya, yəni Biden, daha da onunla bağlı bir partiyada, daha anlaşılı dildə desək. Və belə olan vəziyyətdə Rusiya yaxşı bir şey vəd edir, yox. Bu artıq o deməkdir ki, müharibənin davamı, hətta Ukraynaya uzağa vuran silahların verilməsi ehtimalı mümkündür. Ona görə Moskva çalışır ki, nə qədər ki, o seçkilərdə respublikasının uduzması hələ baş verməyib, seçkilərin özü baş verməyib, yəni o vaxta qədər müharibəni bitirmək, sona çatdırma əsas hədəfdir. Bu Trump üçün də lazımdır. Çünki Trump'ın da adına yazılmalıdır ki, o müharibəni başa çatdırdı və artıq Nobel sülh mükafatına əsas iddiaçı kimi çıxış eləyə bilər. Amma seçkiləri uduzsa, bu niyyətin də üstündən xətt çəkiləcək. Çünki Trump'ın istənilən təşəbbüsünə konqresdə stop qoyulacaq, veto hüququndan istifadə ediləcək və s. Bax, buna görə də mən Moskvanın və Vaşinqtonun iki tərəfli formatda görüşlər, intensiv görüşlər və yeri gəlmişkən, bax, fikir verdiniz, deməli, ABŞ nümayəndə heyətinin dekabr ayının 3-də ki, bu ikisindəki danışıqlar getdi Moskvada, 3-də Zelenski ilə görüş olmalı, planlaşdırılmışdı. Onlar isə Moskva danışıqlarının ardınca getdilər ABŞ-ın Moskvadakı səfirliyinə, nümayəndə heyəti Uitkov və Kuşner, oradan da uçdular birbaşa Vaşinqtona. Zelenski ilə heç bir görüş olmadı. Və bütün bunlar onu göstərir ki, hər iki tərəf maraqlıdır ki, Zelenskinin prosesə qoşulması bu razılaşmalara mane ola bilər. Çox tələsirlər ki, sülh müqaviləsini tezliklə imzalansın və necə deyərlər, o aralıq seçkilərə qədər məsələlər öz həllini tapsın. Bu tendensiya bugün müşahidə olmalıdır.